Bugün Azərbaycan Diplomatik Akademiyasında məzun günü keçirildi. 7 bakalavr və 5 magistr ixtisası üzrə 406 tələbə məzun oldu. Tədbirdə universitetin rektoru Hafiz Paşayev, Yazıçılar Birliyinin sədri Anar və bir sıra dövlət rəsmiləri iştirak etdi. Rəsmi çıxışlardan sonra məzun günü bədii hissə ilə davam etdirildi. Qeyd edək ki, məzun sinifdə bu il Azərbaycandan başqa 11 müxtəlif ölkə təmsil olunub.